Aqşura rayonunda 5 gün öncə döyülən 14 yaşlı Nihad Məmişov xəstəxanada vəfat edib. Baş prokurorluqdan Qafqaz İnfonun sorğusuna cavab olaraq bildirilib ki, iyunun 20-sində rayon sakini Nihad Məmişovun daha əvvəl almış olduğu xəsarətlər nəticəsində xəstəxanada ölməsi barədə məlumat daxil olub. Bununla əlaqədar Nihad Məmişovun ağır dərəcəli bədən xəsarətləri alması faktı ilə bağlı Aqsu rayon polis şöbəsində Cinayət Məcəlləsinin 126.1-ci maddəsi ilə başlanmış cinayət işi üzrə Əməl həmin məcəllənin 126.3-cü maddəsinə təsvir edilib. İstintaqla müəyyən edilib ki, iyunun 15-də 16 yaşlı Müsəyibov aralarında şəxsi münasibətlər zəmnində baş vermiş mübahisə zamanı Nihad Məmişov yumruqları ilə sifət və bədən nahiyəsindən vuraraq müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Həmin xəsarətlər nəticəsində Nihad Məmişov stasionar müalicədə oldu. Bakı şəhər neyrocərrahiyyə xəstəxanasında ölüb. Müseybov Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində həbs qət imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq davam edir.